Herkes salamlar. GTA 5 Online'a hoş geldiniz. Bugün sizlere RP drop, money drop eləcəyik. RP drop, money drop gördüyünüz kimi modder modla gördüyünüz kimi money dropumuzu gerçəkləşdiririk. Gördüyünüz kimi gələ bilərsiniz. Dediyim kimi orada videonun adını qoydum. Take hate me bro'nu edin eliyim, ed, take hate me bro. Baxın bunu ed eliyim, money drop, RP drop, money drop, pul veririk. Gördüyünüz kimi RP de verilir. Take hate me bro, abone olun. Gördüyünüz kimi istediğiniz kadar pul verir adama. Hello Leute, hier geben wir dir Geld und RP GTA 5. Erst abonnieren, dann könnt ihr welche haben. Abonnieren, diese Video liken. Bu videonun like atın ve abone olun, ondan sonra size verilecek pul zat vesaire. İstədiyiniz şeylər veriləcək, unku lokal, free unku lokal, amma birinci abunə olmaya xahiş edilir. Abunəsiz verilmir, dediyim kimi. Problem yarandı, təzənə girək. Hey, hate me bro'nun, yəni məndə problem çıxdı. Take hit me bro'nu ekleyin. Take hit me bro'nu ekleyin. Gördüğünüz kimi. Take hit me bro deyəcəm. Mənə invite eləsin. Və buradan da money drop and vesaire. Siyərsiniz money drop. Pool level settings. Nice. Gedir canlı yayın. Tamam mükemmel. Money drop. İstədiyiniz hər şey var. Unku lokal 8000 level pul vəsairə. Dediyimiz kimi abunə olmayanlar üçün çıxıldı. Gördüyünüz kimi abunə olmadı Zeynəb çıxıldı. This session will not function. This not surprise me and more. You subscribe. You have a money drop, RP drop. What you will? What you will, my bro? Bak raket atıyorsunuz. Ondan sonra efsane bir şey olur. Can you see me? They hate me bro. Ekleyin arkadaşlar. They hate me bro arkadaş. Ama çok uzaklarda kalıyor. Beni bile tanımıyor ama tanıdım, yani bugün tanıdım da bana level verdi. İstediğiniz gibi level alabilirsiniz ama öncelikle bana abone olmalısınız. Bedavaya hiçbir şey verilmiyor bu dünyada, biliyorsunuz zaten. Of. Ağzımıza sıçtılar. Zaten. Take hate me bro bize
gönderecek. Gördüğünüz gibi. Ama şimdi değil. Tehdit mi bro ekleyip yanına gidebilirsiniz. Zaten Alp tüm arkadaşlığı alıyor. Of. Gördüğünüz gibi. Bombalar atabilirsiniz. Bu mod menü ve eklenti yapılmış bir şey. Yoksa böyle atıyor bombayı. Her patladıkta. Bakın. Allah. Hadi Ninja Parkour'a girelim dostlar. Burada bir reklam eledim ben. Yani reklam diyende. Yani istediğiniz gibi özünüze girip reklam demiyorum. İstediğiniz gibi özünüze girip alabilirsiniz. Level mevel. Onu dedim ki ekleyin. Adını da yazmışım orada. Zaten. Gelse kodunu verek. Ninja Parkour. Normal. Size video attım dostlar. Şimdi video gelecek. Hala yüklenirdi. Ne oluyor ya kardeşim? Tamam. Hadi başla. Oha 5 tane adam. Az ya kardeş. En böyle bildim önemi. 8000. Attığım videoda prolu gayrım yani pro. Benim adım Kriv'e benziyor. Diyesem moddu. Bir bomb mod olma. John du ne de çıkarıyor. Lan bu salak ara gitti. Bir tane adam çıktı. Yok çıkmamış. 5-10 bin yatıyorum. Bokuma gidiyor 10 bin. Gerisi gameplay çıktı gördüğünüz gibi. Zaten. Ne oluyor ya? Of bu parkuru biliyorum arkadaşlar. Parkur baş belası. Bundan sonra videoda gelebilir. Bilmiyorum. Halen. Bitch! Hey now! Adam öldüreyim. Öldüğüm adam değildi o. Öldüğüm adam değildi. Koşup yutmaz. Yukarıda şu an biziz. Bu parkur mod menüyle yapılıyor arkadaşlar. Yani dostlar. Türkçe'de daha çok biliyorum. Kenan dostumuz yazdı. Ben Kenan dostumuza cevap vereceğimde. Halo. Em oğlumdu. Kenan. Ben ona yazım. Kenan canlı yayınlayıram. Deli link at tamam atarız. Sorun yok. Kenan bakıyor mu bro? Hemen atıyorum paylaş. Kenan bro'muz atalım. Tamam attık. Gördüğünüz gibi getiriyorum. Lan ya. Kenan. Kenan sen bak attın. Bu kutuna yani bakırsan sen yüzünde. Adam oranı onsuz süper kesemeyecek ki. Onsuz 100% kesemeyecek. Şöyle. Bakıyordum Matthew Era. Ne yapacağız ya? Gir bak diyeceğim.
Of ya Kenan o. Tane işte yapamıyorum böyle tam şimdi normal telefonda yaptım girdim kameraya ses duyabiliyor musun yaz bana duyabiliyorum yazabilir misin Kenan Batuhan. Bana yaz, duyuyor musun? Duyuyorsanız bana yaz. Duyuyor. Kenan. Ay Kenan. Videodasın. Canlı yayındasın, ben yaz da. GTA'da bu arada GTA 5 online. Orada da yazmışım. Ben money drop dedim. Money drop var. Ha, Kenan. Ben dedim neçə almışım? Neçə almışım? 140 euroya doğrudan deyil almışım. 140 avro. 20 dənə oyundan. FIFA nə qədər FIFA almışım Kenan. FIFA 10'dan FIFA 17'ye qədər. Yəni FIFA 11, FIFA 12, FIFA 13, FIFA 14, FIFA 15. Ama 16 yoxdur. 15 var. Bir de 17'de ondan sonra. Of! Düşdük. Oha! Yaxşı ölmədiyə düşdük hemen ki başlangıca. Deyən Kenan Kerim təzənin çıxır. PS3'ü 3 hafta bundan qabaq aldım. 3 hafta yox, 2 hafta olar. 2 hafta. 2 hafta ya da 1 hafta yadımdan çıxır. Keçən hafta idi deyəsən. Hə, keçən hafta 3-cü gün aldım. Lan! Görürsen ben parkur oynuyorum. Parkur da bir şeyler de etmişti. Ay Allah. Kesmiş diye. Bir tane geçsem onu süper olur da. Geçmiyor mu? Satın ne ninja parkurdu. Sen ne aldın bəs? Can. PlayStation 3 yaxşı değil. Mence PlayStation 3 pisti. Tavsiyem PlayStation 4. Mende belki bunu sattı. Elə bir hələ ödəməmişik. Bunu. Belki qaytaracağım. Bilmirəm, düşünəcəm indi. PlayStation belki 4 aldım. Çünki heç kim oynamır PlayStation 3-da. Belə maraqlanmanı baxmam, heç kim oynamır. Grafik də pisdir. Özün bəkə bilərsən, baxmırsansa bilərsən. Buradasan, əmi oğul. Buradasansa yaz, buradayam. Çünki görmürəm, indi çıxmaq lazım baxmaq üçün. Görürsən nə qəşə oynayıram, incə yerlərdən keçirəm. Bu çətin dəstində hər adam. PlayStation 4 Pro çox baxıları 2000 manat, 3000 manat olmalıdır. Orada Canon. Burada 400 evrodur. Ucuzu da 300-ə. 300-ə var, birdən 300-ə düşür. 300 avroya. Yəni manatın dəyəri TL-dən çoxdur. Yəni liradan çoxdur. Türk lirasından bilirsən. Manat biraz dəyəridir. Liradan. İndi liran belə dəyəri düşüb, düşübdür. Gerçəkdən də öylədir. Uf, sanatım çıxacam. Təzədən girək. Kamera girməliyəm, çünki videomu belə çəkə bilmirəm. Çəkə bilirəm, amma xata sorun olur. Bax, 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 sağlıqlıq eləmişim, bax. Ona görə də oyunun baxırsan ki ya PS3 lazım olur ki məncə PlayStation 3 al PlayStation 3 çox yaxşıdır ikimiz bir yerdə oynayarıq da mən bəlkə bu məndə bəlkə ömür boyu qalacaq yəni ömür boyu deyən PlayStation 4 alasın məndə PlayStation 3 yaxşı olmayacaq məncə PlayStation 3 al bax bunu əlinə götürən top vurmuşsan bu oyunda. Bax, bu salaklığı bilirdim olacaq. Ayda, ayda. Bunu çətin də kesmək. PlayStation 3 almanızə Kenan. Çünki PlayStation 4 baxadaq. Yəni, bu dəqiqə mən istəsəm alaram, amma almıram. Almırıq. Bari olsun. 140 euro yəni, ya almaq olar. 10 yeni PlayStation 4, amma PlayStation 4 PlayStation 4 demək də
alsan da 60 euro bir ildir. Yani 60 euro ver bir il. Ne kadar istiyorsan onu ne alman. Ne bileyim. PlayStation 4. Şimdi fikir yaşadım da. Editmen almalılar. Siz deyirsiniz Kenan'ın ne var ne yok. Oralarda. Sumqayıtda, Bakıda. Ne var ne yok. Baxıram indi ne yazırsam görünür. Dən ayara gibi çıxar ki təzənin çıxın. PlayStation 3 aldı dediğim kimi. İkimiz bir yerde oynayaq. Mənim xalam oğlum da var PlayStation 4'ü. Onun dostlarının da var. Ne kadar dostum var. Yani Həsən onun da 14 yaşı var. Sən yaşındadır. Mənim xalam oğlum. Elxan tanıyırsan. Elxan tanıyırsan. Kenan. Elxan. Lan! Oyda! Düşür. Niye düşür? Oradan anlamadım ki. Niye düşür? Nasıl düşürünü anlamadım. 10 dəqiqəmiz var. Bu parkuru keçmək asan dəsində, amma ora qrop banmaq adam narahat edir. Yəni belə parkur mən də fikirləşməm. Onlar orada qırışına bilinə bir-birlərini. Allah. Tez-tez ilerləyir. Lan! Xalam oğlunu tanıyırsan, Kenan, Elxan, onun da var o dediğim kimi. Buranın, mən birinci oynayanda hiç çox çətin idi, deyirdim buranı atıb keçirdim bu. İncə, hiç ağlıma gəlməmişdi keçmək, amma o tərəfdən bir dənə, orada o vaxtlar çox parkur var idi, yəni belə mavi bir şeydən keçməli idik. Oy. Allah düşdü. Buranı kesəmir əli o. Tüz öldü. Ora düşən kimi öldü. Bilirəm görmüşsünüz PlayStation 3-ü. Dəmənirəm. Hoppandıq bura. Haradasan kənə baxmırsan canlı yana. Yayıma. Yanına gel sen de. O vaxta deyirsən belə. Benim şikayını var idi. Gəlirkən gəlmək bilmirəm. Yəni xəbərim yoxdur. Bura qədər yox, deyəsən gəlmiş. Gəlmişdik. Orada düşdü ilə. Adam mənim smoke basını bilmək istəyirdi. Daha burada düşmüş ya. Ne yapıyorsun lan? Oyda yaxşı kurtuldu. İyi kurtardık bacanı. Yoksa getmişik. Adamlar bura qədər çıxıb. Bəyən kameraya girim təzindən. Gidək, xarada olanlar. Gördüyün kimi bu oyun belə çətin.
Ha, o bura qədər gəlir, çünki bıçağı da götürür baxır. Bayaq bıçaqlayır insanlar. Mənim də bıçaqlayır belə. Parkuru belə düzətmək olmur, çünki belə qoymaq olmur əşyaları, alətləri, daha doğrusu. Qatar uzadı. Əgər qoymaq olmur, modla düzətməlidir, çünki o böyük şeydə qutabını da qoymaq olmur. Onun üçün özəl bir mod mənə lazımdır, yəni PlayStation üçünə. Yəni, bura qədər gəldim, noob deyiləm, yəni noob bilirsən nədir, bilirsən yüksəyiz nədir. GTA Pro-su demək olar mənə ama, məncə demək olmaz ama demək olar da, yara demək olar. Bunu əlimizə götürək, bunu götürürük ki, bizi elektrik vermesin. Yoxsa çoxdan onun elektrik vermişi. Keçsik. Allah özümüzə baxdı. Lan, nə yaxşı? Yebə axırda hamını dağıdacam. Mərmi çox götürmürəm. Nə qədər çox götürmürəm ki? Məncə bəsdir. İşdən sıra işdənirə, işdən sıra işdən məncə deməkdir ki. Məncə. 10 dənə raketimiz var. Tamam. Dördüz oldu. Məncə bəsdir. Paraşütümə banaq. Bu deyir kesim gördüğünüz kimi. Gördüğünüz kimi. Bu oradadır. Ona görə hə öldü tamam. Oynamaq vaxtı gəldi dostlar, uşaqlar, yəni, uşaqlar bax, mən çox öldüyə. Uy, da adam proluna bax, indi avtomatı götürün də 2 dəyəniniz qaldı. Avtomat vaxtıdır da. Deyəsən, niyə yaxşısını götürmüsün? Götürmək istəmirəm ələlik. Böyünü götürək istəyirsinizsə. İstəyənlər yazsın, yəni istəyirsinizsə deyirəm həmşə. Azərbaycan dilində elədi, adam hara yoxdur olur. Adam çıxdı, biri çıxdı qorxaq, gördüyünüz kimi. John Futenis çıxdı, Futenis. Bəlkə türk idi o da. Bu da f***ın bax. Bilin ki, mən bu oyunu qazandım, haqq edən mən idim bu oyunu. Qazanımdan oldum. Burada spam olmalıdır söz. Bir dəqiq gözlə, rastlanım. Bu da mini qandı. Video kim oldu, amma nəsə. Canlı yayındasində. Hələ davam edəcəyik. Bax, qaç aslanım, qaç. Qədər qaç aslanım, bir baba. Benzin niyə buranda partlayır? Burada var. Burada var. Orada da var bu. Bu doğulub arama harası yox oldu. Mən səni bildim, necəm dostum.
adam belə fırsana getir. Duru be, o orada arxada çıxacaq müsaiz. Bir dənə raşit atıq. Bu tərəfə... Onunla! Lan hara qaçırsan? Qaçışın yox! Lan sənin... Ben... Atay etmə bro. Sevinç oldu, yəni təzənin olacaq sevinçə. Sizin var ya lan hepinizin... Allah cəzasını verməsin. Nereye qaçıyorsunuz bir dək? Bir dək qaçıyor ya. Salak. Bak, bak, bak. Lan. Lan. Onu vurmasam ben adam değilim be ya. Vurduk. Vurdum ama. Yine de dedi, kırmızı xatı görseniz deydi. Videoda iyi salını samatkan deyicem. Canlı yayında devam edir. 8000 bir level olmur. Yani göz ele yazıp ama olmur. Ən çox maksimum eşim ondan yuxarı gəlmir. Eləyirəm, amma tanımıram da az var. Yəni videolar çəkmirlər, amma o elə qıda. Hamı çıxıb belə, Rafazi, çıxıb, John, Johan Fuentes çıxıb. Mən də elə bir dəmə NSC ki ona çıxıb. İndi Kənan əlində deyək ki, canlı yəni nigir baxmırsın, Kənan. Tapazanı girdin salak. Tapazı. Dostlar, təzə parkur gəldi. Təzə parkuru indi girdim. Bekirəcəyələ. Bugün çox oynayacaq. Mən hələ təzə başlamışam. Lan, nədən girmədin ya? Girməsə də biraz maşını zatmadı fiyə eləyərik. 50 milyon var cibimizdə. Pul. Görək gəlir. Girən deyil məncə. Girəcək mi, girmək? Yox, girmir. Baxaq da indi girən deyil, amma girən oxşamır. Girən də tez girərdi. İndi problemlər yaranacaq. Girmirsən sizə qardaşım, girmə də. Jungel parkuruydu, amma maraqlı parkuruydu. Böyle sular axırdı, şəlal axırdı, siz oradan yuxarıdan belə konteynerlardan keçməliyiniz. Yox, girməyəcək. Girsə də yaxşı olur, amma mənim. Team deathmatch-idəm də. Mən belə hər şey normalda oynamaydı. Normalda oynama halım da yoxdur. Yəni teamsiz. Mən oynadım, bir dəfə bəs. Az adam var idi, onsuz da bayaq. O qazandığımızda. PUBG yayımda bəkə buradan tamam gəldi. Elə içindən gəldi. Telefonun içindən çəkirəm dediyim ki, canlı yəni kameraya girmişəm. Kamerada görsünüz. Gətəndir. Ah, kamerada şeylər də görsünüz, çəkim şeylərini. Hey deyir, mey deyir, əzad. Ay, kilid, af, ay. Bax, o binanı görsədir, bax, bura məsəlçin. Bax, belə, o görsədir. Maşın modifi eləyək. Birinci maşın alaq. Evləri almışdım. Mən maşın alaq dostlar. Gəlin. Onun üstə PlayStation üçün yaxşı maşınlar yoxdur, amma yenə də alaq. Sterling yerinə birinci maşın almışlar. Terminal ilə başlayıram. Düzgün girim. Terminal nə rəng qoyaq? Mavi qoyaq. Modifi eləyəcəyik dostlar. Oyunun ən əfsanəvi maşınları. Yəni, hələ kompüterdə PlayStation 4-də oynayırlar, başqa maşınlar gəlib, yəni bəl sürəm var. Bu maşınlar gəlmir, bir nəsə, PlayStation 4-də var, amma bunlar açıqdır. Birdən açıq olur, açıq olmur, bu karbon. Elə kim verəcək, sonra verəcək, onu deyir. Gəlin, gedək, şirət götürək. Birinci gedək, Leicester, dostlar. Deyən, oyda mərmi yoxdur. Qoyun bunu, qorxudum mən.
Sonra bir de maşın sağırın özüme. Sonra yolun edilmek. Olacak ama ki maşın yok. O da park değil maşın. Haydi oraya kadar kalsın bana. Yanımın durdu bak. Dur. Get buradan. Ama ayrı vakti maşın olsaydı ben de burada. Salak. İki teker maşını. Dən, iki təkər qaldırıq ondan sonra gedik. İndi uzaldacım, çox uzaldacım dostlar. İki təkər qaldırmaq istəyirdim. Ova, düş maşından! Buradan düş! Polislər gəldi. Başımızı bir polis ilətə çıxdı. Lan, nəyə sıxırsan? Elə bil, kimsə... Elə bil, nəsə, böyük bir şey eləmiş ki, elə... Adam öldürərlər, dostlar. Polisə getməli deyil ki, ancaq o mənə nəsə deyəcək. Amma gedək də orada gedək. Polisi apardım, dedim ki, elə bilim polisi apardım üçün mənə çağırırdı. Yəni, onu zəng geçsən polisi apardım. Gəldi maşınlar. Termi gəldi, zintonu gəldi. Of, be! İki təkə qaldı əzməndə. O maşından, hə, o maşını doğrudan bu maşın... Götürmüş yəngidim. Elə iki təkər maşınımızdır bu. Bax. Yenə gəldi dostlar. Həmin adam göllərdi. John Futenis çıxan adam. Deyəsən parkur dəlisidir. Nəsə gedək ondan oynayaq. Bunlar qıtlı deyil indi. Bunu deyil. Bu mənimlən sir Simon. Bu maşın mənimlən sir. Gördüyünüz kimi qəşək iki təkər qaldırıram. Simon maşın silki deyir, rənglə gətirməni mən də satım. Bu rəng işte bu, oyun salaqda pulum geçsin deyən eləyir. Bir dəfə pulsuz belə şeşin olmaz. Nəsə geçsin yanına, oradan danışa, oradan maşınlar götürür ki, modifiyə edək. O uyğun görə bilərdi. Yaxşı helikopter çıxdı, amma jet burada açır, jeti vurarıq. Mən bir sizinlə getmək istəyirəm Lesterin yanına, çünki jeti götürmək istəyirəm. Mən gedək maşına sonra modifiyə eləyərik. Gedək şəhər biraz dağıdıq, baxın. Bir vursam, vuraram. İki dənə jet var. Gördüyünüz kimi. Baxın. Getdik. Onlar vura biləcəyik. İkisindən birini vura bilərik, görəm. Gözümün əyini açın. Lan, dəymişik dirəkə, dirəyə, dən, da gördüm, xaritada, iki dənə jet var, o bir şey nə oldu, o bir şey iki dənə, dən, dedi, altda de, çağırıq, gedək oradan modifiyə edək, çıxaq gedək, jetimizi götürək, dağıdıq oyunu. Götürəcəm, teyirimi sıxıcı maşında, zentona biraz maraqlıdır, mən dəyişməyəcəm, bax. Baxın, belə qərar aldım, çünki elə cəmat elə edir, yəni mən də eləmək istəyirəm, orijinal təkərlər məncə qəşək görsənir. Yəni, deyəsiz, özünü nə istəyirsən elə, mən həmişə eləyəm, deyirəm, o başqaları eləyəm, eləmək istəyirəm. Baxın, gördüyünüz kimi, ancaq buraların rəngi dəyişir. Amma öz təkəri çox belə, çox pisdir, yəni pis görsənir. Həm də belə sport maşın, bu super sport maşındır. Onsuz da məndə modifiyə eləmək olur motoru, çünki hələ şeylər oynamamışım yaxşı. Jeti də çalmayacaq, yəni çalacaq, amma o bir şeydir, əsgərlər gəlməyəcək. Çünki Leicester zəng eləyəcəm. Leicester zəng eləyəndədir, Leicester. Onlar parır, hələ bir... Lan, bu bağla radyonu. Mən işitim sizə. Robobobo. Yaxan, canlı yayına girdin ki, canlı yayın eləyirəm. Yaxan, mən canlı yayındayım, mən cəmadını sən görür. Canlı yayında oynayıram, GTA. Dostlar, gördüyünüz kimi, Yaxan, zəng elədi.
Erhan canlı yayında yemek yerim. Ha. Daha da bilirəm canlı canlı canlı. Deyən Elxana yazım dostlar eşitmirə. Çünki deyən videonu durdururum deyən. Tez. Ve kok değil. Alo. Dostlar şimdi get oynayamıyorum. Ben tez modifiye ile maşını kırmızı eləyəcəm rəngini. Yemək yiyirlər. Bu arada maşın rəngini eləyirəm. Mən kameram bağlansın. Mən də görməyim. Amma facecam kim ola bilər? Gözün facecam da olsun. Facecam yəni facecam yəni üz kamerası. Ne dəyişəcək deyik? Yerə maşını. Tamam. Gedək indi armiya bazaya. Bir bilirəm olsun da. Mən GTA xaritəsini əzbər bilirəm. Yəni oynamışam, çox oynamışam. 2-3 ildə oynayıram. Yəni 3 il hazır oldum bu bunu alandan sonra. 3 il tamam oldu. O təzə PlayStation aldım sonra. Yəni ən son 5 ay oynamadım mən. 2017-nin dekabrından oynamadım. PlayStation olmadı, 5 ay oynamadım. Dostlar. Dostlar. Arkadaşlar, Türkçe bilmiyorsunuz. Termi parkurcam. Parkur. Mən götürmüşüm ya da onlar məndən götürüb. Mənim bir dənə parkurum vardı, orada parkur yazmışım. VV Cook Dizzy Life with a Shred Me. Kim baxır bu canlı yani? Azərbaycan insansı yaz. İkin sənsən. Adamı vurmayacağım, bulaşmayın bunu şimdi. Gedək armiya doğru, baxın. Haritədə işin işarətləmir. Yol atsa mənim üçün sağ olsun.
kameranı qoymaq üçün qəşək yer tapdım dostlar, yəni. Ona görə də sevindim mən çox, ona sevindim, yəni. Yəni, yaxşı bu solun altında, yəni. Stol deyirlər, ona nə deyək, qoyuşunuzu bitir-bizir zat. Onun altında belə komplek, belə klaviyatör qoymaq üçün belə açıb bağlayırsınız, elə bir şey var. Ona görə də onu götürdüm, orada bir dənə şüşə qoydum, ondan sonra şüşəni də belə yatıştırdım kameranı şüşəyə. Belə də oynayırıq, qəşək belə gedir. Amma düşmə təhlükəsi çoxdur, yəni bir dəfə toxunsam düşəcək, amma yəni sizə də göstərə bilərim, nətər elədim, videosunu çəkə bilərim dostlar. İstəyirsinizsə, istəyirəm, yazın dostlar, təşkim yazmaq var da. İstəyirsinizsə, çəkim çəkərəm, yəni nətər kamera qoymaq istəyirsinizsə, video çəkmək istəyirsinizsə YouTube üçün. Bu arada 200 abunə üçün də sağ olun, onu özələ şeylənmədim. Nasirə ilə yox idi, bu aralar, yəni çoxdan onu almışıb 200 abunə. 3 ay, 4 ay olar, 3 ay, 4 ay, 2-3 ay olar, 3-4 ay olar. Gəldik bu arada, konuşa-konuşa gəldik. Oradadır baza. Lesser hazırlayaq burada. Lesser səni hazırlayaq. Sürək. Gözlüyüm, basaq. How can I be of service? Bəh, 5000 dollar verirəm. Ondan sonra polisə, amma bütün, yəni bunu eləməsən, bütün içəri girəndə bütün, oy da girə bilmədi, içəri, bütün yəni əskərə sizə saldıracaq. Baxın, bu boyda sürətli maşının içəri girmədi, mən rezillik gedirik. Hadi, nəsə problem oldu, dediyim ki, onu eləməsəniz, o bütün əskərə sizi vurur, jetlər arxanızdan gəl, jeti çalan kimi. Həmişə sağdan opandı, mənim yadımdan çıxdı. Uzun aradı, dedim ki, oynamıram deyəni. Yəni, sonma trikdir, bax, belə yuxarı opanır. Buradan da belə həmişə mələfədə keçmək ki, indi orada qədər havada olardım. Orada takılmasaydım. Qoyaq, zentorumumuzu burada şey götürək. Bu arada bu bir trikdir, 46 milyon qalıb, oha! Bəyək 48 idi, 2 milyon getməz axı. Bax, polis öldürdünüzsə, həmin təzənin qaydır. Bax, solu türk hərəkətlə öləcəm. Biraz havaya çıxır ki. Baxın, orada jet var. Buraya doğru gəlir, tamam. Soldan. Yuxardadır o. Çox yuxardadır. İndi aşağıdadır, baxın. Bax, bu məsafə də olmalıdır belə. Buradan üstündədir, amma yaxınlaşıb. İndi onu vuracaq dostlar, az qalır. İndi yuxardadır. Gördüyü, burada gördüyünüz kimi. Bax, basmalıyamamış kameraya. Görün deyəmə. Of, bəy, çatacaq onu. Deyim havada, mən vuracaq dostlar, mənə problem yoxdur. Mənim də xərək edir. İndiyə qədər. O, yiyib. Baxın, üstü çıxın motorundan. Bu da sonu rək edir. Ha, yanır, şimdi apanacaq. Şəhətdən apanacaq. Kütülüş yoxdur. Vurduq! Bir dənə də var jet ki, onu da vuraq şəhərdə, təmizləyək havanı. Yəni, gəl camatı maşına azər patlayırlar. Biz solu türkük dostlar. Solu belə tanınmazsınız, yazın təmizə çıxacaqsınız. Mən sən vuracaq, deyəm, çevirəm. Elə çevirmişsən ki, havadan vuracaq. Uyur da. Kilitləndi. Of, nişan almadan vursaydım. Lan! Ne şükür edilərmi ki? O mənə kilit nələmdir. Panikdədir. Uyudu. Açıq edir ki, açma mən də görəm.
Görsədəcəm əməliyyatı qaçasız. Qursa, əgər görəkəm. Çox aşağı öldü, doğuda öldü. Öz-özünü öldü, mən vurmadım ki, doğuda mən vurmadım, yəni deyirəm. Dinləmişsiniz. Bu bina Los Santos'un, bura evimizdir, baxın. Nə evə bıraq günü, heç nə oraya, kəşk elə şey olardı, bina yıxılardı, amma onda bütün onun qarlardı ki, qursa. Oy. Yavaş değil mi göre? Bak mümkün birden bunu. Girdi o evine. Evine gitti. Oradaki adamlar bırak. Onlar nasıl takılır bayağıdan? Ben gözüküyorlar. Bakın. Durdular. Maşından durmadılar. Neyse. Adam öldürdüm ama onları öldürmedim. Neyi gördüm onu tespit edelim. O bir sterklenir. Uy uy uy. Vurduk. Vurduk. Onu da vurduk, onu da vurduk. Monkey'in de vurduk, monkey. Maşından çıxdı deyilsin, müsvəyiz. Elə bilə attım raket orada. Gedək onun ikisi bir yerdədir. Süper olar da arayın. Onlar nəsə qurmur, raketlər yoxdur mənə. Məndə onlar nəsə durur. Adam, gəl. Uy, da vurduq. Oha, bizim jetdə yanır. Həmən atla. İndi onun bir əmnət hesabımı alacaq. Uy, da çox uzağa atladı, amma. Həddindən artıq uzağa atlandıq, dostlar. Həddindən artıq, amma. O da eniz... Elə bəyək, onlar da elə buradaydı da. Kesmişdi. Oha! Salaka, mədə oradan. Düz... Daşa. İndi PUBG yayını olacaq dostlar. PUBG yayını da bəlkə yayını elədim, bəlkə ola bilər. İndi əmin deyiləm. O haradadır bəs. Keşik görmək olardı amma... Oho! Vurduq. Uzaqdaydı amma. Qırmızı olma, bax, bax. Baxın, qırmızı olmuşuq. Yəni, hələ olmamışıq. Bunları öldürək olacaq. Hələ indi doğuldu, deyəsən. Biraz qabaq gedək, onu görək. Dediyim ki, proya, amma o videonu da atmışam. 100% yüklənməlidir o. Baxın, yüklənir. Hə, oha, 3 GB-lıq video. 2 dəqiqə şey çəkmişik, 3 GB olub. Adam bizə baxmaq istəyir. Görürsün təbii ki. Görməliyəm. Lan! Oradan gedin. Bitch. Tamam, şimdi. Şimdi. Görünməlidir. Vurur. Hardan vurur? Burada gördünüz sizə. Qoxdu nəsə çevirdi özünü. Bir bıraq. Polisə boş verək. Biz olma bax. Tox deyirdim. Görmürəm adam orada. Bu nə burada? Burada tatışma var burada durun. Burada. Gibi. O hardadır? Bilməmişəm. Pron görsünüz. Lan sən ne kesirsən? Ne işareti varsa böyük adam olmalıdır.
Dayan, dayan, dayan. Polis imkan ver, onu öldürməliyim. Polis imkan ver, o öldürdük. Öldür, öldür. Özüm polis öldürdüm. Özüm öldürdüm ha. Baxın. Nədən düşüb ya? Video çıxışı düşükmüş. Düşük olursun be kardeş. Salak beni bizi vuracak. Uyda. Uçuşa bir gedir ye. Bildiğim burada kramp çıxdı. Yani savaş çıxdı sniperler. Yaşı belə şansımız var imiş. Bu sniper çok pisdi. Adam yaxşı ki hərəkətə gəldi. Buradan səs gəldi. Burada olmalıdır, burada olmalıdır. Kardeşim, neyini sen burada? Mən vurdum onu. Sən get down eləyəcəm indi. Sən də get down. Mən bunu vurum sonra özümü intihar edeyim. İntihar eləyik. Hala mardin. Oğlum baxdım. Kırmızı yığa da sərf getdikcə rampajlə gedirik. Rampagne. Sen bu koşunu yine mi yedin? Hani aşkı bize bitmiş. Ben özümden birden mahlı kurram. Bu hardadır. Lan bu haradadır, belə ki görmə olmur. Kör nöqtədədir. Baxın, oğlan sən kimsən? Sən kimsən ki? Sən kimsən ki? Sən kimsən ki? Elxan oynamadı PUBG. Dostlar, bəlkə burada sona qoyuram canlı, yəni salın samutqanı.